Salam dostlar, kanalımıza hoş geldiniz. Anam çabalayırdı ki, kömək edin. Namiq Qaraçuxurlu. Namiq Qaraçuxurlu anasının keçirdiyi ağır əməliyyatdan danışıb. Xəbər verir ki, sənətçi Xəbər Ətər proqramında həmin ərəfədə özünün də xəstəlik tapdığını deyib. Stres depresiyanı qəbul etmirəm, amma anam əməliyyatdan çıxdı, gəldim o səhnəni gördüm. Axşam yanına gəldim, gördüm, nəfəslikdə arğılardan çabalayır, can atır ki, kömək et. Elə bil, həmin an öldüm. Həyatı boyu təzik olmayan adamda təzik yarandı. Baş ağrılarım oldu, başa düşdüm ki, o mənə zərbə vurub.